Məni izləyən hər kəsə Allahın salamı olsun. Bugün mən sizə YouTube 1000 abunəçi və 4000 saat dolduqdan sonra YouTube-da biz nələr etməliyik? O haqda məlumat verəcəm. AdSense hesabı necə açılır və hansı proseslərdən keçməliyik? O haqda sizə məlumat verəcəm. Deməli, əvvəlcə, əziz və dəyərli izləyicilərim, buradan mən telefonu tez-tez sönür. Deməli, buradan mən bunu əslində, bunu mənə heç kəs izah etməmişdi, belə deyək də, amma mən bunu kəndim, yəni, etdim, belə deyək, kəndim etdim və amma mən sizlərə izah etmək çox, amma çox istəyirəm. Deməli, buradan studiyaya YouTube yazırıq, basırıq studiyaya YouTube-u, gördüyünüz kimi. Və bastıq, studiyaya YouTube-u artıq 1000 abunəçisi olan və 4000 saat olan hər kəs YouTube studiyanın haradan açılmasını yəqin ki, bilir. Bilməyənlər varsa da, buyurub buradan saatına baxa bilər. Deməli, YouTube studiya bastıqdan sonra buradan YouTube studiyanı basırıq. Buradan YouTube studiyanı basırıq və artıq buradan YouTube studiyanı basdıqdan sonra biz görürsünüz, gördüyünüz kimi keçirik bu hissəyə, yəni qıraq hissəyə. Mən bu hissələri göstərməmişsə, çünki ona ehtiyac zaten yoxdur, gördüyünüz bir hissəsinə, amma ehtiyac yoxdur ona və qıraq hissəsinə keçirik. Qıraq hissədə burada balaca dollar işarəsi var və bu dollar işarəsinə basırıq, gördüyünüz kimi bu dollar işarəsi və bu dollar işarəsinə basırıq. Və bastıqdan sonra sizə belə bir xana gələcəkdir, gördüyünüz kimi. Mənim artıq, yəni məndə bu xana gəlmir, mən bunu bir deməli, kanaldan xahiş eləmişəm ki, bunu mənə versin ki, izləyicilərim üçün izləyicilərimə göstərim. O yüzden bunu mənə heç kəs, amma heç kəs göstərməmişdi. Amma mən çox istəyirəm ki, bunu, yəni, mən çox əziyyət keçdim bunu etmək üçün əziz və dəyərli izləyicilərim, amma istəyirəm ki, siz əziyyət keçməyəsiniz. Ona görə də sizlər üçün daha rahat olsun deyə bunu sizlərlə paylaşın. Deməli, dolların işarəsinin üstünə basdıqdan sonra belə bir sizə xana gələcəkdir. Baxın, gördüyünüz kimi, baxın, burada yazılıb, telefonum tez-tez gedir və burada yazılıb, deməli, gördüyünüz kimi 1000 abunəçini artıq keçib, görürsünüz, 4000 saata da yaxınlaşır artıq. Baxın, burada yazılıb ki, 1000 abunəçi və 4000 saat tələb olunub. Hər hansı bir kanal, belə deyək də, YouTube kanalı 1000 abunəçisini keçib, 4000 saatına da isə çox az qalıb. Yəni, 4000 saatına isə çox az qalıb və artıq deyəsən, orada başqa şey düşdü. Eybi yox. Çox az qalıb, belə deyək də, onun üçün də mən bunu sizə göstərirəm ki, artıq orada düşdüyünə görə qoy bu sekreti də sirri açın. Fəxri dadın adını da çəkək. Kanalın adını da keçdim artıq, çünki zaten düşdü ola. Mənim telefonum açılır gedir, onlar yəni. Belə bu şəkildə görsüz olduqdan sonra, yəni hələçilik tam 4000 saat tamamlamanda 4000 saatdir. Burada aşağı hissədə görürsünüz ki, yazılıb ki, telefonun tez-tez getməsi məni biraz yəni incidir. Və burada yazılıb ki, görsünüz, müraciət etməyi uyğun olduğunuz zaman sizə e-poçta xəbər verəcək ki, yəni 4000 saat burada dolduqda artıq aşağı hissədə bu sözün əvəzinə artıq aşağı hissədə görəcəksiniz ki, burada yazılacaqdır ki, yəni siz müraciət edə bilərsiniz. O da yaşıl knopka, yaşıl rəngdə yazılacaqdır və siz onun üzərindən belə basacaqsınız. Belə deyək. Bastıqdan sonra sizə bunlar bütün hamısı silinəcək və sizə 3 dənə xana gələcəkdir.
3 tane yukarıda 1-2-3 tane xana gelecektir. 3 xananın birincisi. Siz ve değerli izleyicilerim, keçik ikinci hissiye. İkinci hissede Google AdSense sözünü yazıq. Google AdSense açılır, bu şekilde yazılışı olur ve Google AdSense'ni açıq. Bu şekil gəlir bizə, bu şekil gəldikdən sonra yanda yuxarıda bu sözü basırıq, basdıqdan sonra görürsünüz, belə bizə belə bir şey gəlir. Burada web sitenizi doldurur, posta adresiniz, bunların hamısını doldurur. Artıq və doldurduqdan sonra burada evet, hayır, bunları da kəndimiz basırıq, hansını istəsəniz və bunu basırıq. Basdıqdan sonra... Gəlir bu şəkildə və YouTube'a davam etdir, basırıq. YouTube'a davam etdir, basılır. Basıldıqdan sonra biz nəyi basacaq? Baxın, burada AdMobil yazılıb. AdMobil, AdMobil. Basırıq AdMobil'i, unutmayın. Belə bir sizə belə bir şey gəlir. Gəldikdə artıq siz AdSense hesabını açmışsınız. AdMobil'ə baxmalısınız. AdMobil'in üzərindən basırıq və yenidən otom açırıq. Otom açanda da bunlar özünüzün uyğundur. Baxın, yazırsınız posta, telefon. Telefon nömrənizi yaza bilərsiniz və yazdıqdan sonra hansı ölkə falan bunları qeyd edirsiniz. Kəndinizə uyğun. Mən bunu saxladım ki, yəni kəndinizə uyğun ölkəni seçirsiniz, kəndinizə uyğun nələr varsa bunları seçirsiniz. Və seçdikdən sonra, əziz və dəyərli izləyicilərim, aşağıdakını basırıq deyə bu hissəni və şərtləri qəbul etdikdən sonra AdSense hesabını oluşdurur, basırıq. Artıq AdSense hesabı oluşdurur. Burada da evet, xayr, hansını ürəyin istəsə basırsınız, yəni özünüzə uyğun olaraq təbii ki də. Və bunları özünüz kəndiniz də basdıqdan sonra bu şəkildə gördüyünüz kimi basırsınız və belə... Bu şəkildə edirsiniz. Etdikdən sonra telefon nömrənizi yazarkən unutmayın ki, nə oldu? Burada nə yazılıbsa, nömrənin 050-nə əlavə bizim Azərbaycanda nə desə onu yaz. Və yazdıqdan sonra da belə bir şəkil gəlir sizə. Artıq bu o deməkdir ki, artıq sizin AdSense hesabınız var. Və bu şəkildə sizə belə bir görsünüz kart gəlir. Yəni AdSense hesabınız artıq sizin oluşmuşdur deyə bu şəkildə sizə kart gəlir. Sizə elə bir forma gəldikdən sonra yenidən telefonunuza girib, həm telefonda istifadə edin, həm kompüterdən ikisindən də ki, sizə rahat olsun, yenidən studiya, YouTube açırıq və yenə bunu basırıq. Basdıqdan sonra görəcəksiniz ki, artıq mən bir deyirəm, baxım gəlsin, artıq gəldi burada. Baxın, bu şəkildə sonradan yenə də burada dollar işarəsi var və artıq siz əmin olmuşsunuz ki AdSense hesabını düz açmışsınız. Düz açıqdan sonra telefonunuzu yazırsınız. Zaten o sizə göstərdi o da. Və telefonunuzu da yazdıqdan sonra görəcəksiniz ki artıq telefonunuzun da nömrəsini yazın. Sadəcə olaraq onu nəzərinizə çatdırım ki telefon yazanda əziz və dəyərli izləyicilərim telefon yazdıqda telefon deməli, işarəsində telefon yazdıqda, deməli, orada, baxın, mən bunu niyə keçirəm, sizə göstərirəm, bunun səbəbi var. Göstərməkdə məqsəd odur ki, yəni, səbəb odur ki, göstərməkdə, yəni ki, biz artıq birinci mərhələni keçib yaşlı işıq yandıqdan sonra ikinci mərhələ gəldi, işte AdSense hesabını etdikdən sonra telefon qabağına 050-dən qabağa Azərbaycanın özünün deməli internetdə vursanız görəcəksiniz ki, Azərbaycanın özünün yəni kodu var. Biz ondan istifadə edirik və etməliyik. Çünki hər ölkənin özünə uyğun o da kod göstərilir, yəni nömrəyə uyğun da. Necə ki, biz məsələn, digər xarici ölkələr yığanda nömrənin qabağına hansısa bir kod yazıb yığırıq. Azərbaycanda xüsusi bir kodu var, onu mütləqa yazın. Və bir də nəzərinizə çatdığım ki, bunu burada tutmaqda məqsədim nədir? Onu tez-tez etdim ki, siz biləsiniz deyə. Siz istəsəniz videonu yavaş-yavaş etsinizsə, yəni keçirilərsiniz. Mən tələm-tələsi etdim, çünki gözləmək olmaz orada. Və
Gördüyünüz kimi onları etdikdən sonra, hamısı açıldıqdan sonra artıq bizim telefonumuza gəlir hər hansı bir kod. Kodu da biz ona yazırıq və yazdıqdan sonra artıq bizim AdSense hesabımız açılmış olur və sonradan bu hissəyə gəlirik və bu hissəyə gəldikdə biz görürük ki, artıq biz bunu etmişik və bizi yönləndirilir deyəsən, səhv etməmsə elə yazılır. Yəni artıq sizə cavab gələcəkdir. AdSense hesabının cavabı 1-2 günə, ola bilər ki, bir həftəyə də gəlmə ehtimalı var. Yəni bir həftəyə də gələ bilər. Və bununla belə sizin AdSense hesabınız açılmış olur. Və orada da artıq ikincinin də cavabı gəldikdən sonra burada 3 istəydi. Mən sizə bayaq demişdim. Ona görə bunu açmışam. Artıq məndə açıqdır deyə o istə. Mən o istəni sizə göstərə bilmirəm. Bu yenə bu hissə açdıqdan sonra, ikinci hissə də açıldıqdan sonra heç bir şeyə əlinizi vurmursunuz və gözləyirsiniz ki, digər üçüncü hissəniz açılsın. Nəyəsə başqa bir şey əliniz vursanız səhv ola bilər. Gərək ki, AdSense hesabı bilirsiniz. Bir dəfə açmaq olur, ikinci açmaq olmur. Çalışın, çox diqqətli olun. Əziz və dəyərli izləyicilər, mütləqa bunu dəqiq diqqətli yetin. Bir də poştunuzun indeksini mütləqa ona qeyd edin. Və bu şəkildə etdikdən sonra gördüyünüz kimi üçüncü hissədə etdikdən sonra tam şəkildə etməli bütün hissələr keçdikdən sonra mən burada sizə göstərim. Bir dəqiqə. Və artıq bu hissə gəlir. Aşağıda YouTube-un AdSense hesabının, yəni YouTube sizdə hansısa bir kod gəlir. Mən onu göstərmək istəmirəm. Aşağıda gizlətmişəm. O yüzdən aşağıda saxladım. Və belə bir şəkildə xana alınmış olacaqdır. Əgər belə bir şəkildə sizdə xana alınmışdırsa, o zaman əmin ola bilərsiniz ki, yəni kanalınız artıq açılmışdır. Kanalımız bu şəkildə açıldıqdan sonra, yazıldıqdan sonra ki, burada video reklam yerləşdirə bilərsiniz. Baxın, video reklam. Və bu şəkildə görürsünüz, kanallar var artıq. Siz kanal monetizasiyasıdır bu. Və bu şəkildə sizdə də əgər varsa, demək ki, artıq kanalınız açılmışdır. Və əgər mən sizə bu şəkildə izah edə bildimsə, nə mutlu mənə. Yəni, və bu şəkildə olduqdan sonra da artıq başqa proseslər başlayır. Bilməyən izləyicilər bu proseslərə qədər etsinlər və digər proseslərə aid də sonunda sizlər üçün digər bir video təbii ki də paylaşacağım böyük məmnuniyyətlə. Məni izləyən bütün izləyicilərimə təşəkkürümü bildirəm. Sonuna dək izləyən hər kəsə təşəkkürümü bildirəm. Əminəm ki, bu bilgi sizin üçün çox faydalı olmuşdur. Çünki çarş ki, mənə də bu bilgini versəydilər, mənim üçün də faydalı olardı. Mən əziyyət çəkdiyim üçün izləyicilərim əziyyət çəkməsini əsla və əsla istəməyən kanalı olanlar da xüsusi qeyd edim ki, bu proseslərdən hamısından keçsinlər və sonunda da yorum hissəsinə mənə bir çox sağ ol yazarlar. Ürəklərində də desə olar əslində. Əslində belə də məsələ ürəklərində də desə olar, yəni heç bir problem yoxdur. Ürəklərində də bir çox sağ ol desə, bu mənim üçün yetərli sayılır. Və ən əsası odur ki, onların kanalları açılsın və hər şey yaxşı olsun. Allah da mənim etdiyim yaxşılığı təbii ki də mənim qarşıma mütləqə çıxardacaqdır. Yəni. O yüzden bu şəkildə olur və baxın. Belə bir şey gəlir sizə, görsünüz və belə, xana gəlir. Bu xana gəldikdə elə bilin ki, daha açıldı kanalımız yəni. Və buradan baxın, bu şəkildə edin. Sizə bunu ümumiyyətlə etmək üçün sizə nə deyilir lazım olacaq? Şəxsiyyət vəsiqəsi lazım olacaq. Şəxsiyyət vəsiqəsinin üzərində şəxsiyyət vəsiqəsi niyə lazım olur? Çünki şəxsiyyət vəsiqəsinin belə deyək də üzərində orada qeyd olunur. Şəxsiyyət vəsiqəsinin üzərində adres qeyd olunur, ad familiya qeyd olunur. Bu onun üçün sizə lazımdır. Yəni başqa bir şey üçün yox, onun üçün lazımdır və daha sonra isə sizə
lazımdır poştunuzun ünvanı, indeksi, ünvanı. Bunlar çok önemlidir. Bunu mutlaka yani bir soruşun ve sizin özünüzün açtığınız YouTube Gmail adresiniz falan onlar lazımdır. Hansı telefonduysa o mutlaka vacibdir. O lazımdır. Gmail adresiniz lazımdır. Yani bunlar lazımdır. Başka hiçbir şey lazım değil. Sadece dikkatli olmak lazımdır. En esası dikkatli olursanız mutlaka AdSense hesabınız düzgün şekilde yazırsanız mutlaka AdSense hesabınız testlişle ve testlişle gelecektir. Bundan 100 ama 100% arxiyin olun. Ve buradan da bu arada istifadə edin. YouTube'a da öz teşekkürümü bildirin. Sağ olsun, çok sağ olsun ki bize böyle bir güzel şahit yaradı. Beni izleyen izleyiciler de ve sonsuza kadar izleyen izleyiciler herkese de teşekkürümü bildirin. Çok sağ olun deyirin. Sağ olun, Allah'a emanet olun.